İnsanlar həyat standartlarının kökündə dayanan müxtəlif enerji mənbələrinin imkanlarından yararlanmağa məcburdur. Əsas enerji mənbələrindən biri olan neftin dəyəri də məhz bu baxımdan həyati rol oynayır. Dünyada baş verən hadisələr enerji qiymətlərinin yenidən formalaşması və təmizlənməsini şərtləndirir. 2017-ci il fevralın 10-da 1 barelə $56.70 ticarət olunan Brent markalı neftin qiyməti 2018-ci il oktyabrın 5-də $84 keçib. Daha sonra yüksələn qiymətlər pandemiyanın təsiri ilə ciddi şəkildə azaldı. 2020-ci ilin yanvarından başlayaraq azalan qiymətlər aprelin 28-də $22 da yendi. Avqustda isə göstəricilər tədricən yüksələrək $44 həddini aşa bildi. Ötən ilin martında 2020-ci ilin yanvar qiymətlərinin bərpa olunduğu Brent markalı neft iyulda $73 ticarət gördü. Oktyabrın 22-sində $85 yaxınlaşan qiymətlər cari ilin yanvarında $87.89-ə də artdı. Hazırda neft $90 üzərində ticarət olunur. Neft qiymətlərinin ardıcıl və intensiv artımının da arxasında istehlakçı ölkələrin potensialı məsələsi dayanır. Neft hasilatına əvvəlki dövrdə yetərli qədər sərmayə qoyulmamışdı. Və hazırda neftin qiyməti yüksək olsa da, qısa müddətdə bir çox ölkələr neft hasilatını artıra bilmirlər. Bugün OPEC Plus ölkələri hasilatın artımı ilə bağlı qərarlar verirlər və bu qərarlar əvvəl nəzərdə tutulmuş plana uyğun qərarlardır. Onlar plandan ziyadə bir şey qərarlaşdırmırlar. Buna baxmayaraq, hətta o məsələ bir il əvvəl nəzərdə tutulmuş artımlara belə riayət edə bilmirlər, onları icra edə bilmirlər. Çünki qısa müddətdə bir çox ölkələr öz hasilatını artırmaq gücündə deyirlər bugün. Bunun üçün onlara daha böyük müddət lazımdır, daha çox vəsait qoyuluşu lazımdır bu sahəyə. Və buna görə də neftin qiyməti bugün artan xətt üzrə inkişaf etməyə davam edir. Ekspertlər növbəti 10 illiyin yüksək neft qiymətləri ilə olacağını ehtimal edirlər. Proqnozların pozitiv olması istehsalçı ölkələrin fürsətdən istifadə imkanlarını artırır. Hasilatçılar üçün sərfəli şərait isə neftin ən az $60 üzərində ticarət olunmasıdır. Qiymətin $100 çatacağını və yaxud da sabit olaraq $100 üzərində qalacağını təxmin edirlər. Neftin qiyməti qısa müddətdə çox yüksəkdə qalxa bilər, amma əlbəttə ki, biz neft hasilatçıları olaraq həm də SOCAR, həm də digər neft şirkətləri maraqlıyıq ki, neftin qiyməti nisbətən uzun müddət ərzində müəyyən qədər sabit qalsın. Sabit yüksək səviyyədə, yəni sabit yüksək səviyyə şərt deyil ki, ən yüksək səviyyə olsun. Ancaq müəyyən qədər sabit yüksək səviyyə, məsələn, $60-$70-$80 Azərbaycan və yaxud da digər ölkələr üçün məqbul olan bir qiymətdir, yaxşı bir qiymətdir. İndi $90 ondan da yaxşı qiymətdir. Pandemiyanın yaratdığı müəmma analitiklərin gələcəklə bağlı proqnozlarına təsir edir. Qarşıdakı illərdə koronavirusun daha ciddi təsirə malik variantlarının meydana çıxacağı və böhrana səbəb olacağı təqdirdə ölkələrin hazırlıqlı olması zəruridir. Azərbaycan isə bu baxımdan potensial təhlükələrə qarşı lazımi tədbirləri görüb. Azərbaycan bildiyiniz kimi büdcədə dünyada var olan neft qiymətlərinin xeyli aşağısında neftin qiymətini götürür. O mənada bu özü bizim üçün bir, necə deyərlər, təhlükəsizlik yastığı yaradır. Və mənə elə gəlir ki, ən pessimist təxminlər belə reallaşsa, Azərbaycan həm büdcədə neftin qiymətini xeyli aşağı götürməsi səbəbiylə, həm də digər ümumi olaraq strateji mənada makroekonomik stabilliyə əldə eləmiş bir ölkə olaraq və demək olar ki, 50 milyarddan daha böyük ehtiyatlara sahib olan bir dövlət olaraq həm Mərkəzi Bankın ehtiyatları olsun, həm deməli Dövlət Neft Fondunun ehtiyatları olsun, mən elə gəlir ki, buna hazırdır və bunu biz dəfələrlə daha əvvəl bənzəri dünya iqtisadiyyatında olan dalğalanmalar baş verdikdə, necə deyərlər, təcrübə bunu göstərir ki, Azərbaycan hazır olub və bugün biz əvvəlki deməli hadisələrlə müqayisədə çox daha hazır vəziyyətdəyik, bəli. Pandemiyanın hələ də davam etdiyini nəzərə alsaq, qarşıdakı illərdə vəziyyətin necə dəyişəcəyinə əmin olmaq mümkün deyil. Ona görə də ölkələr daxili ehtiyatlarını maksimum dərəcədə artırmalı və böhrana hazır olmalıdırlar. Bu addım həm də neft qiymətlərinin yüksək artımından sonra gözlənilən ani eniş zamanında da effektiv sayılır.